Aleyküm. Allahümme salli ala Muhammed ve âli Muhammed. Bu günlerde askerlerimizi yad edek. Bu soyuq hava şəraitində, gərgin şəraitdə bizim asayişimizi qoruyurlar. Ümumən, rəşadətli ordumuz, müsəlləh əskərimizin ağla gələr gəlməz xəta bəlalardan, xüsusilə mənfur düşmənimiz olan vandal ermənilərin şərrindən, məkrindən amanda qalmalarından ötürü sələvası gedir. Və son günlərdə paylaşımlarda hər kəsin qarşısına çıxmış əsirlərimizlə amansızcasına davranışlar tezliklə onların sağ, salim ailələrinə, vətənimizə geri dönməsi və ya qaytarılmasından ötürü Muhammed və Ali Muhammedə sələvası gedir. Allahümme səllə ala Muhammed. Və bu günlərdə xüsusilə imtihan verənlər var, dostlar, yaxınlar. Xahiş ediblər, onları da yad edək. Uca Rəbbimizdən diləyək, istər ölkə hüdudlarından kənarda, istər ölkəmizdə imtihan verənlər və elm təhsildə xalqa, millətə fayda verən əzizlərimizin bugünkü günü uğurlu keçsin deyə Muhammed və Ali Muhammedə sələvası gedir. Allahümme salli ala Muhammed və Ali Muhammed. Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Rabbi şirah li sadri və yəssir li əmri və hlul uqdatan min lisani yafqahu qawli. Allahümme ec'alni fihi muhibben li evliyaik ve muadiyen li a'daik mustennen bi sünneti khatemi enbiyaik ya asime kulubin nebiyyin. Amin ya Rabbel alemin. Allah'ın salamı olsun siz aziz, değerli, mühterem böylərimə, əzizlərimə, səsimizi eşidən, bizi duyan hər kəsə. Allahdan diləyək, Allah bu açılan sabahı cümlə bəşəriyyətə, bizlərə mübarək qərar versin inşallah. Və Rəbbimizə sonsuz həmdlər, sənalar olsun ki, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan bir ayın 25-ci sabahında, sübhün bu çağında bir daha öz şəxsimə deyirəm, bu günahkar vücudumla Allah kəlamını və məsumlarımızın kəlamını, xüsusilə günün duasını sizlərlə, bizi izləyən əzizlərlə bölüşməyi boynuma minnət qoyaraq ömrümü bir daha şərəfləndirdi. Bu gün üçün, bu an üçün uca Rəbbimizə biz nə qədər həmdlər, sənalar etmiş olsaq, inanın azdır. Çünki biz istəsək uca Rəbbimizə bizə verdiyi nemətlərin şükrünü qaytaraq, inanın, inanın doğrudan da dərindən düşünmüş olsaq, biz acizik. Adicə dər hər nəfəsi du nimət darət yeki kəşidən və yeki buridən. Hər nəfəsdə iki nimət bir nəfəsi almaq, vermək, verərkən aldığın, alarkən verdiyin şükürün eləsin. Sən gün batanıysan, heç bunu tam dürüst yerinə yetirməzsən. Qədəm atırsan evindən durub, Allah evinə gəlirsən. Bu qədəmi atmaq növbəti qədəmə addıma səbəbdir, növbəti addım silsiləvarı olaraq növbətçisinə səbəbdir. Sən hər addım atdıqda o addımın sən istəsən şükürün Allah eləyəsən, sənin gün boyu vaxtın çatmaz elə addımladığın nəfəsi sən şükürünü Rəbbinə qaytarasın. Ona görə uca Rəbbimizin daim çalışmalıyıq ki, şükredən
qullarından olaq. Çünki şükr edən zümrə azdır. Çalışmalıyıq ki, o az dəstənin, zümrənin içərisində özümüzə yer edə bilək, orada yer ala bilək. Və bugünümüzün artıq 25-ci günümüzün duasına gəlib çatmışıq. Bəli, vaxt artıq mübarək rəhmət, bərəkət, məğfirət ayının sonlarına gəlib çıxdı. Bir neçə günümüz, 4 və ya 5 günümüz bəllidir ki, ayla bağlı olan məsələdir. Amma Rəbbimizə sonsuz şükürlər olsun ki, çalışdıq bu rəhmət, bərəkət ayını faydalı keçirdik. Nə qədər keçirtdik, nə qədər keçirtmədik, nə qədər keçirə bilərdik, keçirtmədik, özümüzə və Allahımıza agahdır. Amma az da olsa təsəllimiz budur ki, Allah çalışdıq ki, özümüzü bağışladaq, çalışdıq ki, sənin razı qaldığın bəndələrdən olaq, səni razı salaq. Günümüzün duasında çox mühüm bir duala, belə deyək, İslam dininin əsas təməl prinsipləri üzərində olan bir duala başlayırıq. Bildiyimiz kimi, İslamda bir üsul-iddin, bir də füru-iddin anlamı var. Üsul-iddin, dinin kökü, əsasları deməkdir. Füru-iddin isə dinin budağı, şaxəsi. Yəni, bir ağacın kökü var, bir də budaqları, gövdəsi var, şaxələri var. Hamımıza bəlli olduğu kimi, dinin əsasları 5-dir, Füru-iddin neçədir? 10-dur. Biz həmd olsun uşaqlıqdan namaza başladıqda böylərimiz, əzizlərimiz, ata-analarımız, ustad müəllimlərimiz namazla yanaşı kəlmə-i şəhadət namaza başlamazdan öncə öyrətdikləri kimi Üsul-iddin və Füru-iddini də təlim ediblər. Həmd olsun Allah İmanı, mənhəc-i əhl-i beyt əleyhimussalamı, Qur'anı bizə təlim eləyib, tədris eləyib, təbliğ eləyib, öyrədib dünyasını dəyişən ata-analarımıza, nənə-babalarımıza rəhmət eləsin inşallah. Bəli, məhz o təməl prinsiplərindən namaz, oruc, zəkat, xums, həc kimi gəlir onlardan biri də təvəlla və təbərra. Buna təvəlli və təbərri də deyirlər. Yəni, Allahın dostu ilə dost, düşməni ilə düşmən. Allahümme cəalni fihi muhibbən li əvliyaik və muadiyən li ə'daik. İlahi, məni bugün dostlarını sevən və sənin düşmənlərinlə düşmən olan bəndələrindən, kəslərdən məni qərar ver, deyə Allahdan. Allahümme cəalni fihi muhibbən li əvliyaik. Ey mənim Allahım, məni bugün sənin dostlarını sevən və sənin düşmənlərini düşmən sayanlardan qərar ver, deyə günümüzün duasına başlayırıq. Müstənnən bi sünnəti xatəmi ənbiyaik. Məni sonuncu peyğəmbərinin din və şəriətin üstün tutub ona gözəl əməl edənlərin sırasında, cərgəsində yerləşdir, qərar ver, deyə Allahdan istəyirik. Ya asmə qulubi nəbiyyin. Ey! Hər sıxıntıda çətinlikdə olanların sıxıntısını, çətinliyini aradan aparan Allah. Ey, peyğəmbərlərin dara düşdüyündə onlara yardımcı olan Allahım, deyə duaya başlayırıq. Bəli, göründüyü kimi, az öncə qeyd etdiyimiz kimi, duada əsas iki istiqamətdə biz şahid olduq. Bir, Allahın dostlarını sevib,
düşmənləriyle düşmən olmaq və bir də Peyğəmbərin bizə gətirdiyi, təlim etdiyi, dini sevib ona əməl etməyi. Bu iki istiqamətdə. Bildiyimiz kimi, biz əgər dünyaya baxmış olsaq, təbiətdə cazibə və dəf etmə qanunu və qüvvəsi ən əsas qanun və qüvvələrdəndir. Yəni, bunun yəqin ki, orta məktəbdən də oxumuşuq, bunun daha ətraflı, daha izahına düşünürəm ehtiyac yoxdur. Çünki cazibə və dafiə qüvvəsi hər kəsə bəlli olan məsələdir. Və insan da bu təbiətin bir fərdi, bir hissəsi olduğuna görə, insan da cazibə və dəf etmə qanunundan istisna olunmayıb. Yəni, hətta insan belə bura daxildir. Çünki bu təbiətin üzərində bir hissəsini təşkil edən insan olduğundan bu qanunun insanın da həyatında tətbiq olunması danılmaz, qaçılmaz, real bir faktdır. Bunun biz sadə bir dillə, sadə bir izahla desək, İnsanda uca Rəbbimizin sevgi və nifrət hissini qoyması. Görürsən ki, sevdikləri yanında tutmağa, sevdiklərin yanında olmağa çalışırsan, sevmədiyin ki, nifrət bəslədiyin insanları yanına buraxmırsan və onların yanında olmamağa çalışırsan, yəni uzaqlaşırsan, kənarlaşırsan və sözsüz, İnsan yerdə, yer planetində olan mövcudlardan, var olan varlıqlardan biridir deyə uca Rəbbimiz həmin bu cazibə və dafiə qüvvəsindən insanın faydası üçün, yararlanması üçün bu sevgi və nifrət hissini insanın genofonunda, onun xilqətində, yaradılışında qoymuş. Bəli, etiraf edək ki, sevgi nifrəti üstələyir. Yəni, sevgi nəticəsində sən nifrəti də sevgiyə çevirə bilərsən. Yəni, məsələn, sənə qəlbində kini, küdurəti olan insandan o qədər mülayim, o qədər mehriban, o qədər əxlaqi kriteriyalara, o şərtlərə, prinsiplərə davranarsan ki, bir gün onun nifrəti nəyə çevrilə bilər? Sevgiyə çevrilə bilər. Yəni, sənin gözəl davranışın, gözəl əxlaqın onda bir gözəl iz buraxa bilər. Və onun fikirlərində, şuurlarında inqilab yarada bilər, dönüş, çevriliş yarada bilər deyə məsumlarımız hətta bu sevginin İnsan şuurunda necə bir gücə malik olması barədə İmam Muhammed Baqir əleyhissalam, 5-ci imamımızın belə bir kəlamı var ki, Həli din illəl hob, din sevgi deyilmi? Yəni, din sevginin özü deyilmi? Məsələn, mən tələbəli illərində təqribən 95-96-cı illərdə, bir 27-28 il bundan öncə İmam Muhammed Baqir əleyhissalam adına 9-10 yaşında tələbə olarkən bizim orada ən yaşsa kiçik 215 nəfər tələbə idik. İçərilərində ən kiçik yaşlısı yaş baxımından biz idik. Yəni həm 9 yaşında, həm də 55 yaşında, yəni həmin o yaşda böyük olan bir qrupda oxuduğum tələbə yoldaşımın indi 77-78 yaşı var. Yəni, rəhmətli babamla məsələn, yaşıd olan insanlar idi, nəvəsi yerində idim, amma din yaş məsələsi ilə ölçülmür. Yəni, sən dinə hansı yaşında gəlsən, təzəsən, hansı yaşında gəlsən, cavansan. Yəni, bugün əgər sən 50 yaşında tövbə edib, qadiş edib uca Rəbbimizin dininə, yoluna gəlməsənsə, sən cavansan. İndi ola bilər, saçı saqqalı ağarmış adama
cavan deyəndə, məsələn təzə deyəndə biraz həzm eləməsin. Həzm elə söndə eləmə söndə bu belədir də qurban sənə. Yəni ki belədir. Tam onun başqa adı yoxdur. Həzm eləməyə bilərsən. Amma burada axı qurura toxunacaq bir şey də yoxdur. Yəni bu yenidirsə, təbii ki yenidir. O səbəbdən mən şahid oldum, o bəzilərindən sorğu olunurdu ki, necə oldu dinə gəldin, necə oldu? Məsələn də 9 yaşında uşaqlarla oynayıb, nə bilim, qaçdı, tutdu, gizdən pas oynadığım vaxtda necə oldu? Bu hissəndə yarandı, ailədə oldu, nə bilim, yuxuda oldu, nə bilim, hərəyə bir cür Allah ilham eləyib də. Mən tələbəli illərində bəzi tələbələrimizdən xatirəmdə var, yadımda qalıb ki, bəzilərindən bu sorğu olanda, soruşanda indiyənə qədər də o tələbə yoldaşlarımızla əlaqələrimiz var, dostluq, qardaşlıq, tələbə yoldaşlıq münasibətləri qoruyub saxlamışıq. Birinin indiyənə qədər sözü yadımdadır ki, deyir, mən 13 yaşında olanda həmin o alim də sağdı. Allah bütün dünyasını dəyişənlərə rəhmət eləsin. Elmi ilə, ədəbi ilə əlində çıraq misalı zülmətdən insanları nura doğru aparan alimlərimizi Allah əqlə gələr gəlməz xəta bəlalardan amanda saxlasın. Deyir, biz məhcidə yaxın yerdə məhlədə olurduq. Bu alim hər gələndə bizimlə atadan, babadan xoş nəvazişlə bir ayaq saxlayardı hər namaza gedəndə. Bizi bir təbəssümlə dindirərdi və könlümüzü almağa çalışardı, xoş sözlər deyərdi. Deyir, mənim dinə gəlişim, deyir, mən özüm bir rus dilli ailədə, heç ümumiyyətlə dinlə əlaqəsi olmayan bir ailədə dünyaya gəlmişəm. Sovet dönəmindən danışırdı. Amma o alimin gözəl rəftarı, deyir, mən hətta namaz qılmırdım, amma o elə gözəl davranırdı. Biz həm yaşıdlarımızla namaz qılmasaq da gələrdik, məsciddə oturardıq ki, kənardan o alimə baxaq, ona qulaq asaq. İmam nə buyurur? Həli din illəlhub, görəsən din məhəbbətdən başqa bir şeydirmi? Yəni, din elə sevginin özü, din məhəbbətin özü. Yəni, biz dini elə yaşayıb, elə yaşatmalıyıq ki, dinə gəlmək istəyən desin, əgər din budursa, dindarlıq budursa, mən elə bu dini sevirəm, mən elə belə dindarlığı sevirəm. Hətta tarixdə yazırlar, şəxsiyyətlər olub Peyğəmbərimizin dövründə, hətta Yahudi ailəsində müşrik olsalar da belə, din ata-ana, valideyn məsələsində çox həssasdır. وَلَا تَقُلْ لَهُمَا اُفْ Atana, anana uf belə deməyəcəksən deyə. İmam Cəfər Sadıq əleyhissalam buyurur ki, əgər insan təfəkküründə, insan anlayışında, insan psixologiyasında işlətdiyimiz söz leksikonlarımızda, ifadələrimizdə əgər ufdan aşağı bir söz olmuş olsaydı, Allah o kəlmədən istifadə edərdi. Yəni, etirazın, narazılığın ufdan aşağı həddi yoxdur. Yəni, səsi də qaldırmasın, xoşa gəlməz, nalayıq söz də deməsin, amma uf, etirazın ən ilkin mərhələsidir. Yəni, sən ona etiraz edirsən. Uca Rəbbimiz buyurur ki, وَلَا تَقُلْ لَهُمَا اُفْ Atana, anana nə deməyəcəksən? Uf, belə etirazın ilkin mərhələsini sən bir uza verməyəcəksən. Buyurur, atıya, anıya ehtiramı aşlayır, diqqəti aşlayır və bu cavan ki tövbə eləmişdi. Ata dünyasını dəyişmişdi, anası sağ idi, yəhud idi. Peyğəmbərimizin
atıya, anıya qayğı və diqqətindən danışdıqda, bu gəlib evdə anasına çox diqqət eləyərmiş. Çox qulluğunda dayanarmış, nəvaziş. Bir neçə gün içərisində oğlunun mənəvi baxımdan dəyişdiyini görən ana, oğlum, sən belə döyürdün, bu neçə günün nə oldu, nə səbəb oldu, nə amil bahis oldu, sən belə dəyişdin. Oğlu deyir, ana, mən bir din qəbul eləmişəm ki, o dinin ilk təməl prinsiplərindən biri valideynə diqqətdir, ata-anaya hörmətdir. Ananın gözü dolur, deyir, oğlum, bilmirəm o necə dindir, amma mən də o dini qəbul eləyirəm ki, böyüyə sayğı var o dində, ata-anaya diqqət var. Baxın, ya digər bir gözəl yanaşım kinin, nifrətin sevgiyə çevrilməsinin nümunəsi olaraq qeyd eləyəm. Eşidibsiz, Peyğəmbərimizin ilkin İslamı təbliğ etmə dönəmində, o ki, cahiliyyə dönəmi ki, Peyğəmbərə qədəri tarixdə adlandırırlar, dünyəvi və İslam tarixlərində cahiliyyət dönəmi ki, deyirlər, Peyğəmbərə qədər olan tarixi cahiliyyə dönəmi adlandırırlar. Təqribən 6-cı əsrə qədər, 600, belə deyək də, 10-cu illərə qədər cahiliyyə dönəmi ki, tarixdə adlanır. Məhz Peyğəmbərimizin ilkin təbliğində kəskin reaksiyalar var idi Peyğəmbərə. Çünki köhnə kəndə təzə adət gətirəndə insanlarla qarşı durma, mən atamdan, babamdan belə görmüşəm, onda atam, babam səhv eləyib. Hətta bəzi insanlar atanın, babanın səhv etdiyini bilmiş olsa belə qurur naminə səhvi etiraf eləmir. Məhz elə bu cəhalətə sökənən prinsiplərdən biridir. Bugün biraz mövzu zürrü bilin, bəlkə də gündəkindən çox oldu, amma əsas o İslamın təməl prinsiplərindən təvəllə və təbərrə olduğuna görə və çox da bu haqda geniş danışmadığımızdan, mövzundan fürsət bildiyimdən bölüşməyi özümə borc bildim. Baxın, niyə qeyd eləyirəm ki, sevgi nifrəti üstəliyir? Peyğəmbərin ilkin İslamı təbliğ dönəmində, hətta təbliğ istiqamətində dişini vurub qırmışdılar. Başına kül tökərdilər, yoluna tikan, xoşa gəlməz müəyyən qeyrətik nələr, nələr, nələr ifadələr işlədərdilər. Amma gəlin itiraf edək, bu illər ərzində dinin təbliğinə görə hansı birimizin dişin qırıblar, hansı birimizi söyüblər, hansı birimizin başına kül töküblər, hansı birimizin şərəf və ləyaqətinə, nəinki bunlar? Bəzən görürsən, neçə ilin namaz qılanıdır, burada durma, orada dur deyəndə məsciddən üz çevirir gedir. Orada oturma, burada otur, məsələn deyəndə bu yaxşıdır. Bir üzrxahlıq eləyirsən ki, ay əmi, ay dayı, ya nəzarətçi qardaşlar demişik ki, yaşlı insanlar görürsən rahat olması üçün söykənməyə, kürəyini bir yerə dayamağa daha üstünlük verir. Sən cavansan, o gəlsin, görürsən üstür məsciddən gedir ki, mən oturmuşdum, sən məni yerimdən qaldırdın, o gələn kim, mən kim? Hə, mənim ondan nə əskiliyim var? Gör, insan hələ söyməmsən, ha? Dinin təbliğində ona bir sillə də vurmamsan. Qurban olun, başa dönüm, orada oturma, burada otur demirsən, üç çevirir, az qala dindən çıxar, məsciddən çıxmağa qalsın bir yana. Yəni, amma Peyğəmbər gör, nə qədər bu məsələlərlə üzləşib və qarşılaşıb. Bir yahudi qadını hər gün Peyğəmbərin gəlmə vaxtını bilirmiş, namaza gəlmə. Yoluna atarmış, ya heyvanatın o içalatını xoşa gəlməz o isi kola.
Peyğəmbəri diskindirmə o yoldan çəkindirmə naminə. Bəzən də bəd dualar eləyərmiş, amma Peyğəmbər hədəfə doğru. Çünki sən əgər məqsədin o hədəfə çatmaqdırsa, geri dönüb baxsan, hədəfdən yayınacaqsan. Və bunu da unutma ki, heç vaxtı dayanan qatara yox, hərəkət edən qatara daş atırlar. Görsən o, az yaşlı uşaqlarda yəqin ki, müşahidə eləmişsə də, bir əlində daşı tutur, bir gizlədir ərdən, istəmir bildirə. Maşın keçəndən sonra, adam keçəndən sonra daldan daş atır, özdə qaçır. Söz atanlar da bu cürdür. Bəzən görsən, cəsarəti çatmır üzbüyüz sözü deyə, dalda da deyir, özdə asla qaçan namərddir, ya Allah, ortalardan itir. Axtarsan, tapa bilmirsən, tapanda da deyir, yox, sən məni səhv başa düşmüsən, mən başqa cür demək istəyirdim. Türklər demiş, lafın gəlişi, söz gəlişi elə, məsələn, dedim, yəh elə başa düşüldü. Peyğəmbər salavatullah ona baxmayaraq hədəfə doğru dini İslamı təbliğ eləmək üçün gedir, gəlir. Və bir neçə gün bu qadını görmədik də. Peyğəmbərimizin yoluna kəsafətli çirkab nələrsə atmadıq da, bəd duaları eşitmədik də. Sahabədən soruşur ki, mən bir neçə gündür o qadını görmürəm. Deyirlər, ey Allahın Rəsulu, bir neçə gündür o xanım xəstələnib, yataqdadır, naxoş deyib. Ağa Rəsulullah buyurur ki, xəstənin ziyarətinə gedərlər. İadəti məriz, xəstəyə baş çəkmək İslamda ömrü uzadan əməllərdəndir. Görərsən, xəstənin gözü qapıda qalar. Hər qapı açılanda baxar görən gələn var, gedən var. Danışan axtarar, onunla həm söhbət axtarar. Peyğəmbərimiz əməli surətdə bax, deyərdi, sən mən olsaydım, eşitsəydim, bəlkə bir el duası, bir bəd dua eləyərdi ki, əzabı şədid olsun, biraz da tez ölsün. Nə bilim, mənə olmaz qalmasın əzabım verir də. Tək dua eləməzdim ki, içərimizdə birinin duası tez qəbul olar. Amma Peyğəmbər belə eləmədi. O sənsən, o mənəm, o bizik. Peyğəmbər, İmam Muhammed Baqir əleyhissalam nə buyurur? Həliddin illəl hub, din sevgi məhəbbət deyilmi? Sevgi məhəbbətin özü deyilmi? Deyə buyurur. Peyğəmbərimiz sahabələrlə gəlir o yahudi qadının başı üzərinə. Qadın Peyğəmbəri görəndə xəcalətindən üzünə baxa bilmir və səhvini anlayır və İslamı qəbul edir. Deyir, doğrudan da şəhadət verirəm, əşhədu ənnəkə Rasulullah. Şəhadət verirəm ki, doğrudan da sən Allahın elçisisən, doğrudan da sən Allahın rəsulusan və İslamı qəbul edir. Bir neçə gün sonra dünyasını dəyişir. Bax, Peyğəmbərin bir xoş əxlağı kafirin, müşrikün imanla, İslam dini ilə dünyadan dəyişməsinə, o hadisiyə qədər Peyğəmbərə küfr eləyən, Peyğəmbərə nasaza xoşa gəlməyən söz deyən insan Peyğəmbərin gözəl rəftarına görə qəlbində nifrət, sevgi əvəz olur və Allahın bağışlanmış qullarından olur. Allahım, bizim də etdiyimiz günahları bağışla. Bəli, bugünkü gün çox İslamda ən mühüm və əhəmiyyətli təməl prinsiplərindən olan təvəlla və təbərranın əsasındandır. Əlbət, bu mövzuda daha çox danışmaq olar. Həmi artıq son günlərdir. Bu qalan günləri istəyirik, bu dörd günü də sizlə keçirdək deyə çox danışıb qaçırtmaq istəmirik. Düzdür, qaçan qaçıb, qalan qalıb, amma yenə də indi inşallah o aylanda da elə niyyətində, elə bura gəlməyi niyyət eləyibsə, inşallah ki, savabın
aparar. İlahi Perverdigara dərgah və asılan əllərimizi naumiz sinəmizə qaytarma. Amin. İlahi günün duasında qeyd olunduğu kimi sənin dostlarını sevib, sənin düşmənlərini düşmən bilənlərdən bizləri qərar ver. Allahım, təvəlla və təbərra mövzusunda bizləri öz vəzifələrinə tam dürüst əməl edənlərdən qərar ver. Allahım, bizə o bəsirəti, o sirəti, o agahlığı nəsib et ki, dostumuzu və düşmənimizi bir-birindən ayırıb, seçib, təyin edə bilək. İlahi Pərvərdigara, ölərki günədək sənin dostlarınla dostluq, düşmənlərinlə düşmənçilik edən bəndələrindən bizlər qərar ver. İlahi Pərvərdigara, bu mübarək Ramazan ayının bütün fəzilət və xeyirlərindən bizi bəhrələndir. Allahım, bu ayın bağışlanan bəndələrindən bizləri qərar ver. Bu ayda etdiyimiz duaları, tutduğumuz orucuları, qıldığımız namazları, verdiyimiz ehsanları, oxuduğumuz Quranları bizdən ali dərəcədə qəbul elə. Allah, bir göz qırpımı belə bizləri nəfsimizlə baş-başa buraxma. İlahi, səni anda veririk öz izzət və cəlalına. Bizi izzətlə yaşayıb, İzzətlə ölən bəndələrindən qərar vercinə. İlahi Pərvərdigara, qəlbimizdən kini, küdurəti, şeytanəti, vəsvəsəni kənar elə. Allah, bizi dini İslamda sabit qədəmlərdən qərar vercinə. Dini İslama quvvət vercinə. Dinin düşmənləri islah olarlarsa, islah olmazlarsa məhv-i nabud etcinə. Allah, şəhidlərimizə rəhmət elə. Atalarına, analarına səbri əyyubi kəramət elə. Amin. Qazilərimizə, yaralılarımıza acil şifa inayət elə. Amin. Allah, rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi əqlə gələr gəlməz xəta bəlalardan amanda saxla. Amin. Əsirlikdə olanlarımızı tezliklə azad elə. İlahi Pərvərdigara, bu vəhdətimizi, birliyimizi, dostluq, qardaşlığımızı günü-gündən artır cinən. Zəmanı imami, ağamız imami, zəmanın zuhurunda təcil ilə. Övladı olmayan, övlad arzusunda, həsrətində olanlara gözəl pay verməklə onları sevindir cinən. Mərizu mərizələrimiz dərdi bilinən, bilinməyən xəstələrimizə Allah öz şafi adın hörmətinə şifa ver cinən. Bugün xüsusi dualar istəyiblər, imtihan verən əzizlərimiz, övladlarımız, bacı qardaşlarımız var. Allah onların imtihanlarını asan elə. Allah bu dünya imtihanları ilə yanaşı, ahirət imtihanımızı da bizlər üçün asan elə. Etdiyimiz duaların qəbuluna Muhammed-u Ali Muhammed'e sələvat zikr edək.